ayında yağan intensiv yağışlar bağ sahiblərini çətin durumda qoyub. Hazırda gördüyünüz kimi üzüm sahələrində xəstəliklər başalıb gedir. Bizim özümün təsərrüfatım, 50 sot öz həyətyanın təsərrüfatım var, üzümçülükdir, üzümlə əlaqədardır. Desək, keçənləri məsələsi məhsuldarlıq 70-80% idi, yaxşı idi, məhsuldarlıq yaxşı idi, hər şey öz yerində idi, təbiətin işıltaqlığı belə yox idi. İndi hal-hazırda təbiət belə ki, may ayında, bütün desək, may ayı tam yağışlı olub. Bu yağışlı olursa da, bu bitki də belə deyək də, o günəşlə əlaqədar olar. Onun xəstəliyi də tutdu, indi mildim-moydum xəstəlikləridir. Bunlardakı heç bir əlacsızdır. Onun məhsuldarlığı, onun kürü deyirlər də, biz el arasında desək, onun kürüsü var. O da tutdu bu mildim-moydum xəstəliyi, onun da getdi. Məhsuldarlıq gedib. İndi hal-hazırda tək bir də desək, bu ağacın özü qalıb. Həm bizim bu təsərrüfat, bizim bu kənd üzümçülüklə ilə dolanırdı. İndi hal-hazırda da ki, üzüm demək olar, 0 dərəcəsindədir, yoxdur. Bir adamı desək, bir adamda qalıb, yenə də o, biz deyərik ki, qalıb. Ancaq heç bir təsərrüfatda, heç bir fərdi təsərrüfatda, heç bir kəsin hərtində üzüm yoxdur. Üzüm bu il çox çətindir vəziyyəti. Ondan sonra bu yağışlarla əlaqədar, ondan sonra şeyh olur tez-tez. Ondan sonra bu dərman da həqiqətən artıq çox bahadır, yaxın durmalıdır. Ondan sonra vurur da qarşısını da ala bilmirik. Bəzən keçən baxanda keçən illər həqiqətən çox gözəl üzümlər, yaxşı da üzüm var idi. Bu illəri çətin. Keçən üzüm məsələn bu vaxt olaydı, yetişən vaxtı olaydı. İndi üzüm həqiqətən artıq çox zəifdir.